الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله. أما بعد، هم birinci hem şekil kimi Allah'ın bize verdiği bütün nimetlere göre Allah'a çok şükürler olsun. Amin. Hem böyle nimet İslam'dır, hem böyle nimet hidayettir, doğru yolda olmak ve emin-aman içerisinde yaşamak. Allah ülkemizi hemşe emin-aman içerisinde etsin. Amin. Allah halkımızı doğru yolu yönetsin. Amin. Ona arabamıza hidayet versin. Amin. Ülke başımızı korusun ve onu hayır üzerinde eylesin, hayırını uzatsın. Amin. Ve sonra sevgili kardeşler, sabah Cuma günüdür. Cuma günü bilirsiniz ki, Müslümanlar için en faziletli gündür. Ve Cuma günü Allah Teala Adem Aleyhisselam'ı yaratır. Ve Cuma günü Müslümanlar cennete girecek. Cuma günü kıyamet günü olacak, hikmetler günü olacak. Ve yani Cuma'nın faziletleri çoktur. Ve Cuma günü çalışmak lazımdır ki, bacardırdır. Mümkün kadarı ibadete çok vaxt ayırırsan, salavat demeyi çok vaxt ayırırsan, mescid tez girmeyi lazımdır. Yumar, temizlemeyi, temiz paltar giymeyi. Yani bu bir yanı olmaz. Bize en hayırlı günlerden birisi, biz Müslümanlara verilir bu. Yani Cuma günü Müslümanlarındır, 6. gün Yahudilerindir, pazar günü Hristiyanlarındır. Ve bizim için bu bayram günü sayılır hem de. Yani ki bugün çalışmak lazımdır, istirahat edilmeyi çalışmak lazımdır, ziyaret edilmeyi. Ve en esası da bugün de zikirleri, duaları çok atmak, ibadetleri çok atmak, salavatı çok atmak. Ve bilirsiniz ki Cuma günü öyle bir saat var ki dualar kabul olunur. Ve bu bütün Cuma gününe aitti. Ve xüsusən əsrdən məğribə kimi. Yani bu arada da dualar kabul olunur. Ve onun yönü de Müslümanlar bu meselede çok zayıftır. Yani Cuma günleri yani çok yani bu günü o kadar da faziletin bilmirler. Yani bu günü faziletin bilmirler. Ve yani o günü yaxşı yani hazırlaşmalar diyorsan da dünya içindedir. Yani insan özü vaxtın tənzimlənməlidir. Şimdi ola bilər de, öyle işler olur ki insan mesela deyək ki xəstəsi olur ki veya çətin bir vəziyyətə düşür. Onda yani əlbəttə ki böyle çıxılmaz vəziyyətdir, artık anlaşılmaz. Ama ki, çox vaxtı görürsən ki, yani yaxşı yanaşmırlar da buna. Ona görə də bu günün xeyirli bir gündür. Xüsusən, məsələn, hazırlaşmaq lazımdır Cuma günü. Və ədəbləri var onun, dediyiniz kimi, yuvunmaq, təmizlənmək, dırnaqları tutmaq və ondan sonra təmiz paltar giymək, misvaqlanmaq, ətirlənmək, tez girmək məscidə, Kəhf surəsini oxumaq və məsciddə gedib bacardıqca tez gedib birinci səhvdə oturmaq. Yəni, bunlar hamısı yəni, fəzilətdir və heç kəsə yəni, o gün məşahçılıq eləmirsən, yəni, Quran oxuyanda və yaxud da məsələn gedmirsənsə səhvləri üstə keçməməlisən. Yəni, bunlara fikir vermək lazımdır. Və xüsusən də məsələn Cümə günü bu yəni xüsusən də Cuma günü bu yani problemdir. Məscidə gələn qardaşlar maşınla görürsən ki yani harada gəldi saxlayırlar və çalışırlar ki məscidə yaxın olsun. Düzdür. Rahatçılıqdır, əlbəttə hamımız rahatçılıq istəyir, amma yadda saxla ki yani İslam dini heç kəsə əziyyət verməyi yani sevmir. Yani çalış bu dində yani bizə əmr olunur ki həmişə bacardığıca yani insanlara heç bir əziyyət verməyəsin. Yani en güzel Müslüman o kişi dilinden, elinden hiçbir Müslümana əziyyət verməsin. Çalışmaq lazım ki, Cuma günü gələndə, maşınla gələndə, yani siqnal verməkdir, ondan sonra harada gəldi maşını park edəmək, saxlamaq olmaz. Məsələn, mümkünsə piyada gəl, yani gəzə-gəzə gəl. Həm savabı çoxdur, həl attığın addıma görə bir savab yazılır. Və bir günah verir. Və həm də laf gəlsən də biraz aralıda saxlar. İşte yerlər olur da, məsələn, boş yerlər olur, geniş yerlər olur, məsələn. Amma görürsən ki, çox vaxt, xüsusən də şəhərdəki məscidlərdə maşını saxlayırlar. Kimisə darvazasının ağzında, kimisə maşının arxasında, yəni elə yerdə ki, çıxış-giriş çətinliyi yaratırlar. Yəni, lazım deyil, görürsən, imam oradan çağırır ki, filan nömrəli maşın çıxmalıdır, həyətdən adam çıxır, deyər, məsələn, təcili yardım gəlir və s. və s. Ya bunlara yol vermək olmaz. Çalışmaq lazım ki, bunları ədəb qaydasıdır. Ya cüməyə getmək, sən düzdür, ibadət edirsən.
Amma ki, kiməsə əziyyət verməlidir olsan, sənə görə kimsə əziyyət çəkməlidir. Əlbəttə ki, yəni bu əsas səbəbi nədir? Əsas səbəbi nədir? İnsanın tənbəlliyi, fikir verməməsi bu işə. Ona görə nədir? Başqaları da əziyyət çəkir. Əlbəttə ki, xüsusən də şəhərdə qardaşlarımız, məsələn, metrolla gedə bilərlər, marşrut maşınları var orada, bir az aralda saxlaya bilərlər, park yerləri var. Bir neçə astronavka deyək də, dayanacaq, gələ bilər. Və bunlar eləyə bilərlər bunu. Amma ki, görürsən ki, narahatçılıq yaranır, sıxılıq yaranır, çətinlik yaranır. Məsələn, kim harada gəldi namaz qılır, dedi, görürsən ki, çatmadı hələ ağacı dibində, nə bilim, yolu qırağında, yəni, o cür olmaz. Yəni, səhvlər nə qədər sıx olsa, o da lazımdır, yəni, yaxşı olar. Amma birinci səhvdə oldu, ikinci səhvdə, bu cür. Yəni, bir də görürsən ki, hələ yəni, yola vermək nə olmur, yəni, o namazı gedir, savabı qazanasan, o savabı qazanasan, tez gələsən, gedir. Bəziləri olur, görürsən ki, gəlib həmişə ikinci rükətə çatır, yəni, namaza başlayır, ya geçişir, tez gəlmək lazımdır, yəni ki, ədəblərindəndir, savab qazanmaq, yəni, həmişə yadınızda saxlayın ki, yəni, hər bir əməli ibadəti eləmək üçün, qəbul olunması üçün. Birinci, əlbəttə ki, ixlasdır, ikincisi də nədir? Quran və sünnəyə uyğun olmalıdır. Bu birinci məsələ. İkinci məsələ odur ki, onun şərtləri nə tərdirsə, Quran və sünnəyə uyğun olaraq təsdiq. Onlar hamısı olmalıdır. Bax, məsələn, bəyək sadaladığımız, dediyimiz o şeylər ki var, sən o cümənin savabını qazanmaq istəyirsənsə, bilirsiniz ki, cümədən cüməyə günahlar bağışlanır, bəyək dediyim fəzilətlər var. Sən o savabı qazanmaq istəyirsənsə, o cümə günündə deyilən şeylərə əməlləməlisən hamısına ki, sən o cürmün bir insan olasan qazanasın. Dediyimiz kimi, heç əsadiyyət vermirsən, vaxtında gedirsən, yəni belə də bu cür dediyi davaları təkrar eləməyək. Yəni, onlarla, sən əziyyət verirsən kiməsə, yəni sən bu əziyyətlə yəni, artıq savabı itirirsən, sən əziyyət verirsən mükəmmələ, yəni, olmaz. Ona görə də inşallah bu şeylərə fikir vermək lazımdır. Məsələn, bəzi olur, bilirsən ki, tutba gedə-gedə kimsə alıb telefonla dağılır. Yəni, dünya dağılmaz ki, belə deyək də, o vaxt, ancaq zikirə ayrılan vaxtdır. Və də deyəsən, indi ola bilər ki, elə bir, yəni, elə bir işdir ki, daha o olmasa dağılacaq da dünya dağılacaq, zavod dağılacaq. Elə bir şey də yoxdur. Kimsənə alver söhbət edir, kimsənə neyə haraqsa qoymursan, neyə haraqsa almasan, vəfəyədə belə. Yəni, belə mənasız şeylər. Onlar ki, yəni, bir müddət gecikdirmək olar. Və bir deyəsən, xütbə vaxtı durub alıb telefonu gedir, başlayıb danışmağa. Və yaxud da məscidin içində həm öz savabından gedir, həm də başqalarına əziyyət verir. Yəni, olmaz hələ kimi. Yəni, yaxud da danışma olmaz. Məsələn, cümə xütbə gedən vaxtı artıq danışma olmaz. Yəni, artıq savabından gedir. Bir dənə imam iki xütbə arasında oturanda, onda məsələn, o da ki, ehtiyac varsa, kiminəsə nəsə deyirsənsə, məsələn, biraz ya ona çəkir, ya məsələn, lazımsa ehtiyacsa, məsələn, boş yerə yenə də lazım deyir o da. O vaxtı nədir? Demək olar. Yəni, bunlar indi yəni, müəyyən şeylərdir. Xatırlatdım ki, cümə günləri bunları əməl etmək lazımdır. Xüsusən də maşınları saxlayanda çalışmaq lazımdır ki, sıxlıq yaranmasın, başqalarını narahat eləməsin, yoldan iri texnikalar keçir, onlar üçün çətinlik yaranır. Hər şeyi nəzərə almaq lazımdır. Və biraz tənbəlliyi atmaq lazımdır. Biraz uzaqdan maşın saxlayıb gəlməyə öyrənmək lazımdır. Və Allah subhanahu teala bizim etdiyimiz ibadətləri qəbul etsin. Allah teala bizə həmişə xeyirli cümalar nəsib eləsin və həmişə xeyirli günlər nəsib eləsin. Allah ölkəmizi qorusun, həm nəman içərisində etsin, düşmənlərimizi məhv eləsin. Allah teala əsgərlərimizi qorusun, Allah teala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, kömək olsun. Valideynlərinə sabir versin. Allah Teala itkin düşənlərimizi sağ-salamat qaytarsın. Amin. Allah ölkə baxışımızı qorusun. Amin. Bütün işlərində yardımcı olsun, ailəsini qorusun. Amin. Ona güc versin, qüvvət versin. Onu həmişə izzətləndirsin, haqla uzatsın. Bu Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah Teala yaxınlarımıza, qohum əqrabamıza, xalqımıza hidayət versin. Amin. Doğru yola yönətsin. Allah Teala ruzumuzu bol, bərəkətli, rahat, halal etsin. Allah Teala bilə-bilə etdiyimiz, bilməyib etdiyimiz günahlarımızı bağışlasın. Allah Teala bizi çıxan-çıxmayan xəstəliklərdən, fitnələrdən, şərdən qorusun. Allah Teala bizə xeyir qapıları açsın.
Allah Teala torpağımıza, suyumuza, bağımıza, bostanımıza bərəkət versin. Amin. Allah bizi xeyir içərisində eləsin. Amin. Allah Teala düşmənlərimizi məhv eləsin. Amin. Allah Teala bizi qorusun. Subhanakallahumma ve hamdik neşhedü en la ilahe illa ente nestağfiruke ve etûbü ileyk.